Salam dəyərli kanal izləyicilərimiz. Sizə Masazırda Yeni Bakı Yaşayış Kompleksində 7 mərtəbəli binanın 6-cı mərtəbəsində sahəsi 40 kvadrat metr olan əla təmirli, gözəl bölünmüş bir mənzili təqdim edirəm. Mənzilin dəhliz hissəsindəyik. Mənzilimizin sanitar qovşağıdır. Dəyərli izləyicilər, çox zövqlə təmir olunub. Hal-hazırda bazarda ən gözəl, əmlak bazarında ən gözəl mənzil budur. Bura qonaq otağıdır. Qonaq otağının baş hissəsində də mətbəxdir. Siyirmə şüşə mətbəx təchiz olunub. Yemək bişirəndə mətbəxi qonaq otağından ayırırsınız və ki evdə yemək iyi olmasın. Bura mətbəxidir. Mətbəxin də pəncərəsi var. Təbii havalandırma. Bu da mənzilimizin yataq otağıdır. Mənzilin kupçası var, qazı lifti var. Bütün infrastruktur var kompleksdə. Ətraflı məlumatı telefon vasitəsilə əldə edə bilərsiniz. Kanalımıza abunə olmağı da unutmayın.